Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Ankarada, Kulliyədə keçirilən andiçmə mərasimində bir neçə məqam diqqət çəkib. Global İnfos xəbər verir ki, mərasim zalında ön sırada Azərbaycan Prezidenti İlham Əliyevin, onun tam arxasında isə Ermənistanın baş naziri Nikol Paşinyanın əyləşdirilməsi müzakirələrə səbəb olub. Türkiyə Prezidentinin ölkə liderləri ilə görüşərkən ilk İlham Əliyevlə görüşü və bunun kulliyədə böyük alqışlarla müşahid olunması, onun ardında Nikol Paşinyanla əl sıxması xüsusi maraqla qarşılanıb. Bu məsələ sosial şəbəkələrin Türkiyə segmentində Ermənistana açıq mesaj şəklində dəyərləndirilib və əksəriyyət tərəfindən təqdir edilib. Qeyd edək ki, iyunun 3-ü Ankarada yerləşən Prezident Kulliyəsində Rəcəb Tayyip Erdoğanın rəsmi andiçmə mərasimi keçirilib. Xəbər verdiyimiz kimi, dünən Ankarada, Külliyədə, Prezident Sarayında Rəcəb Tayyip Erdoğanın səlahiyyətlərinin icrasına başlama mərasimi keçirilib. Publikas xəbər verir ki, mərasimdə Azərbaycan Prezidenti İlham Əliyevlə yanaşı Ermənistan Prezidenti Nikol Paşinyan da iştirak edib. Onlar mərasimdən sonra şam yeməyinə gedərkən qeyri-rəsmi formada görüşüblər. Prezident Rəcəb Tayyip Erdoğanın andiçmə mərasimi zamanı liderlər də öz aralarında danışıqlar aparıblar. Konkret az xəbər verir ki, Sinan Oğan, Azərbaycan Prezidenti İlham Əliyev, NATO-nun baş katibi Stoltenberg və İraq-Kürdistan regional hökumətinin başçısı Nerçivan Bərzaninin fotosu sosial mediada gündəm olub. Prezident kompleksində keçirilən mərasimə qatılan liderlər də bir-birləri ilə danışıqlar aparıblar. Qeyd edək ki, mərasimdə 21 dövlət başçısı və 13 baş nazirlə yanaşı Türk Dövlətləri Təşkilatı, NATO və İslam Əməkdaşlıq Təşkilatı da daxil olmaqla bir çox nazir və beynəlxalq təşkilatların nümayəndələri də iştirak edib. Ağdərədə nə baş verir? Rusiya Müdafiə Nazirliyi məlumat yaydı. Ağdərə rayonunda Rusiya sülh məramları tərəfindən atəşkəs rejiminin pozulması qeydə alınıb. Müsavat.com bu barədə Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumata istinadən bildirilir. Məlumatda deyilir ki, insident nəticəsində ölən və yaralananlar olmayıb. Rusiya Müdafiə Nazirliyinin informasiya bülteninə əsasən, Rusiya Hərbi Komandanlığı Ermənistan və Azərbaycan tərəfləri ilə birlikdə bu faktla bağlı araşdırma aparırlar. Məlumatda daha sonra qeyd olunub ki, sülh məramları maşınları ilə Xankəndiyə 242 tondan çox humanitar yardım çatdırılıb. Türkiyənin Paşinyanı andiçmə mərasiminə dəvət etməsi, Ermənistan baş nazirinin isə dəvəti qəbul edib mərasimə qatılması çox yaxşı, pozitiv addımdır. Axaras xəbər verir ki, bu sözləri iqtisadçı ekspert Natiq Cəfərli Ermənistan baş naziri Nikol Paşinyanın Ankaraya səfəri və Rəcəb Tayyip Erdoğanın andiçmə mərasiminə qatılması haqqında qeyd edib. O bildirib ki, bəzi Ermənistan saytları və sosial şəbəkə istifadəçiləri bu səfərə görə Paşinyanı tənqid edirlər. Ən pis söyüş kimi də ona Türk deyirlər. Cəmiyyətin bir qismi hələ də 90-larda o zaman bizdə olan və ölkəni məğlubiyyətlərə aparan oturmayan ermənidir havasındadırlar, bədbəxtdirlər. Anlamırlar ki, Paşinyanın sülh çağırışları, addımları onların Ermənistan dövlətinin xəritədən silinməməsi üçün bəlkə də son şansıdır. Çünki ağa babaları olan, 200 ildir onları hər cürə istifadə edən Rusiya imperiya kimi son sancılarını yaşayır. Ermənistanın gələcəyi təhlükəsizliklə bağlı zəmanəti isə ancaq Türkiyə və Azərbaycan verə bilər. Paşinyanın komandası da bunu anlamağa başlayıb. Qazaxın Baganis Ayrım, Xeyrimli, Bərxudarlı, Sofulu, Yuxarı Əskipara, Qızıl Hazılı və Aşağı Əskipara kəndləri, eləcə də Kərki iyulda Azərbaycana qaytarıla bilər. Telegraf.com xəbər verir ki, bu barədə Ermənistanın Past qəzeti məlumat yayıb. Paşinyanın Kişinyovda 5 tərəfli görüş zamanı aparılan müzakirələrin müəyyən təfərrüatlarını açıqlaması diqqət çəkir. O qeyd edib ki, Ermənistan və Azərbaycan 1975-ci il xəritəsini delimitasiya üçün əsas götürməsinə qarşı deyil. Digər tərəfdən Paşinyan qeyd edib ki, Ermənistan anklavları Azərbaycana qaytarmağa hazırdır. Bütün bunlar o deməkdir ki, iyulun 21-də Brüsseldə keçiriləcək görüş zamanı tərəflər bu konkret mövzularda razılığa gəlməyə çalışacaqlar. Məlumatda deyilir. Nəşir Bakı və İrəvanın bu məsələdə anlaşmaya çox yaxın olduqlarını iddia edir. Məlumatda qeyd olunur ki, Ermənistan rəhbərliyi Qarabağda sənədləşdirilmiş formada Azərbaycanın bir hissəsi kimi tanımağa hazırdır. Kişinyovda keçirilən 5 tərəfli görüşə gəlincə, PAST Avropa Şurasının prezidenti Charles Michelin
bununla bağlı açıqlamasına diqqət çəkir. Charles Michel bildirdi ki, Şinyovda mayın 14-də Brüsseldə keçirilmiş görüşdə müzakirə olunmuş sərhədlərin delimitasiyası və sülh müqaviləsi məsələlərinə toxunub. Michelin sözlərinə görə, 5 tərəfli görüş iyulun 21-də Brüsseldə keçiriləcək növbəti təmaslar üçün çox yaxşı hazırlıq oldu. Qəzet Avropa Birliyinin vasitəsilikdə Rusiyanı qabaqlamaq üçün fəal şəkildə çalışdığını yazır. Türkiyənin yeni Xarici İşlər Naziri Hakan Fidan və Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov arasında telefon danışığı olub. Axaras xəbər verir ki, bu barədə Türkiyə mediası məlumat yayıb. Nazir Ceyhun Bayramov həmkarını bu yüksək vəzifəyə təyin olması münasibəti ilə təbrik edib və ona fəaliyyətində uğurlar arzulayıb. Ukrayna Silahlı Qüvvələrinin əks-hücum əməliyyatı təsir edici olacaq. Bu, uğura gətirib çıxara bilər. Çünki Ukraynalılar öz ölkələrini azad etmək niyyətindədirlər. Telegraf.com xəbər verir ki, bunu ABŞ Mərkəzi Kəşfiyyat İdarəsinin keçmiş direktoru General David Petruyev çıxış edib. Güman edirəm ki, effektli hərbi nəticədə əldə edəcəklər. Başqa sözlə, hərbi əməliyyatları uğurla həyata keçirəcəklər. General qeyd edib. Onun sözlərinə görə, Ukraynanın ixtiyarında maniələrə aşan və mina sahələrini təmizləyən mühəndis qoşunları, onu Rusiya təyyarələrindən qoruya biləcək hava hücumundan müdafiə sistemləri, tank əleyhinə raketlərə qarşı güclü zirehlər, Rusiyanın radio şəbəkələrini sıradan çıxaran radioelektron müharibə vasitələri, həmçinin artilleriya və minatanlar kimi resursları var. Petruyev'in fikrincə bütün bunlar əks hücumun sürətli olacağına, bunun kulminasiya nöqtəsinin startdan cəmi 72-96 saatdan sonra gəlməsinə və Rusiyanın böyük itkilərə məruz qalmasına səbəb olacaq. Rusiyanın Dnepr ətrafına raket zərbələri endirilib. Publikas xəbər verir ki, bu barədə vilayətin dövlət administrasiyasının rəhbəri Sergey Lisak məlumat verib. Lisak bildirib ki, yaralıların sayı 20-yə çatıb, onlardan 5-i uşaqdır. 17 yaralı xəstəxanaya yerləşdirilib. Podgorodny icmasında 5 uşaq düşmənin raket zərbəsi nəticəsində yaralanan 3 uşağın vəziyyəti hazırda həkimlər tərəfindən ağır qiymətləndirilir. Onlar əməliyyatxanadadırlar. Vəziyyəti qənaətbəxş olan 11 və 17 yaşlı qızlar ambulator şəraitində müalicə olunacaqlar. Lisak əlavə edib. Onun sözlərinə görə xilasedicilər qəzalı evin dağıntıları altında olan insanların axtarışlarını davam etdirirlər. Çox güman ki, orada uşaqlar var. Estoniyada NATO-nun 20 qastı Baltops 23 hərbi dəniz təlimi başlayıb. Publikas xəbər verir ki, bu barədə ölkənin Müdafiə Nazirliyinin Baş Qərargahının mətbuat xidməti məlumat yayıb. Estoniya Hərbi Dəniz Qüvvələrinin komandanı Juri Saskinin sözlərinə görə Baltops təlimi tarixə düşəcək. Səbəb miqyasıdır. Estoniya əvvəllər belə sayda NATO gəmisi almayıb. İştirak etmək üçün gələn ən böyük gəmi ABŞ-ın 6-cı donanmasının flagmanı Usmont Hitney-dir.